Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Ordumuzun itkin düşən əskərindən acı xəbər. Qarabağda qalan sülhməramlılar nə işlə məşğuldu? Sülh sazişi üçün real imkan var. Quru sərhədlər bu tarixdə açılır. Qurban bayramı ilə bağlı fətva verildi. İyunun 9-da naməlum şəraitdə itkin düşmüş Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Hüseynov Ceyhun Tofiqoğlunun nəşi tapılıb. Telegraf.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bugün səhər saatlarında Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Günnüt yaşayış məntəqəsi istiqamətində aşkar edilərək şəxsiyyəti müəyyən edilib. Hazırda faktla bağlı araşdırma aparılır. Rusiya sülhməramlı kontingentinin Qarabağdan çıxarılması prosesi artıq 2 aydır ki davam edir. Lakin proses tam başa çatmayıb. Onların çox az bir hissəsi hələ də Azərbaycan ərazisində qalmaqdadır. Sülhməramlılar özlərinə aid silah və texnikaları bir neçə istiqamətdə həm Göran, həm də Bərdə rayonundakı dəmir yol stansiyası vasitəsilə Azərbaycan ərazilərindən çıxarırlar. Bunu hərbi ekspert Ədalət Verdiyev deyib. O, Rus kontingentinin sentyabr ayına qədər Azərbaycan ərazilərini tam tərk edəcəyini bildirib. Stat. Sülhməramlıların həm Xocalı aeroportu, həm də Ağdam rayonu ərazisindəki monitoring mərkəzindəki bayraqları da artıq endirilib. Bu isə o deməkdir ki, onlar artıq Azərbaycan ərazilərində heç bir funksional vəzifələr yerinə yetirmirlər. Yalnız özlərinə aid olan silah, texnika və avadanlığın son hissələrini çıxarmaqla məşğuldular. Ümumilikdə isə Azərbaycan və Rusiya rəhbərlikləri arasında əldə olunan razılaşmaya əsasən, bu proses sentyabr ayının sonuna qədər yekunlaşmalıdır. Ərazidə baş verənlər rusların intensiv şəkildə Azərbaycanı tərk etməsi onu göstərir ki, proses daha əvvəl yekunlaşa bilər. Statın sonu. Azərbaycanla regionda uzunmüddətli sülhü bərqərar edə biləcək sülh sazişinin imzalanması üçün real imkan var. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mizoyan, ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien'in iştirakı ilə ABŞ-Ermənistan strateji dialoqunun yekun iclasında deyib. Bir daha təsdiqləmək istərdim ki, Ermənistan-Azərbaycanla münasibətlərin normallaşması və 1991-ci il Almatah bəyannaməsi əsasında ərazi bütövlüyünün qarşılıqlı tanınması və sərhədlərin demarkasiyası prosesinə sadiqdir. Sülh sazişinin layihəsini başa çatdırmaq üçün real imkan, tarixi şans var. Onun imzalanması regionda uzunmüddətli sülh üçün yeni qapı aça bilər. Mizoyan bildirib. O həmçinin qeyd edib ki, Ermənistan ölkələrin suverenliyinə, səlahiyyətlərinə, bərabərlik və qarşılıqlılıq prinsiplərinə tam hörmət əsasında bütün regional kommunikasiyaların açılmasında maraqlıdır. Nazir bildirib ki, İravan və Vaşinqton arasında iqtisadiyyat və enerji sektorlarında diversifikasiyaya yönəlmiş geniş spektrli konkret addımlar və proqramlar müdafiə sahəsində əməkdaşlıq müzakirə olunur. Sərhədlərin açılması müvəqqəti nəzərdə tutula bilər. Amma hələ ki, belə bir tələb ortaya qoyulmayıb. Bu sözləri millət vəkili Fazil Mustafa, quru sərhədlərin COP29 ərəfəsində açıla biləcəyi ilə bağlı yayılan informasiyalara münasibət bildirərkən deyib. Onun sözlərinə görə, belə bir qərar yalnız COP29 ərəfəsində bəlli olacaq. Stat. Bu tədbirə çox sayda insan gələcək. Belə bir şəraitdə sərhədlərin açıq olması yəqin ki, bir zərurətə çevriləcək. Amma quru sərhədlər operativ qərargahın mülahizələri əsasında bağlı saxlanılır. Hökumət bu istiqamətdə hansısa bir addım atmağı nəzərdə tutmur. Görünür, müəyyən mənada virus və başqa təhlükə səbəbindən bağlı saxlanır. İndi o situasiyada doğru və optimal qərar veriləcək. İndidən qəti bir söz demək tezdir. Statın sonu. Azərbaycan məscidlərində iyunun 16-sında Qurban Bayramı namazı qılınacaq. Bu barədə Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurasının Qurban Bayramı ilə bağlı fətvasında qeyd olunub. Bildirilib ki, Qurban Bayramı iyunun 16-sına təsadüf edəcək. Stat. Şəriətə uyğun olaraq, qurban kəsimi iyunun 16-sından başlayaraq 3 gün davam edə bilər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.